Salam, ustad belə nəql edir ki, futbol topu hər yerdə yumrudur, futbol meydançası onun içində tikilmiş olan qapılar da hər yerdə eyni ölçüdədir. Futbolçuların da bir-birindən seçilən fərqli fiziki ölçüləri yoxdur. Hamısının iki əli var, iki ayağı var, bir başı var, hamısının da yaşıl meydançalarda amacı gol vurmaqdır. Bəs görəsən nə təri olur ki, Azərbaycan futbolçuları da çox gol vuraxdılar və bu ənənələridir ki, davam edir. Bəlkə məsələ təşkilatlanmaqdadır, bəlkə futbol sistemi Azərbaycanda tam fərqli müstəvidə yenidən yaradılmalıdır. Halbuki Azərbaycan futbol üzrə milli yığıma komandası Avropa çempionu olub. Zarafat eləmirəm amma vallahi də billahi də zarafat eləmirəm. Bu doğrudan da belədir. Həqiqətən də Azərbaycanın milli yığıma komandası Avropa çempionu olub. Sadəcə ortada bir həcm söhbəti var. Belə ki, milli komandamız mini, yəni ki, kiçik, ufoq, hırda futbol yarışları üzrə Sloveniyada keçirilən Avropa birinciliyi yarışlarında bu növ üzrə 6 qədər Avropa çempionlu Rumıniyaya yığmasını finalda 1-0 hesabı ilə udaraq turnirin qalibi olub. Oğurun böyük, kiçiyi olmaz deyir ustad. Sən futbola zəda baxma. Mən bu qələbəyə çox sevinmişəm deyir. Damad ama gol olar, damad ama gol yox ha. Yeni media üzləri damad ama Yenki yəni hırda-hırda adam qələbəyə nail ola bilər. Azərbaycanda həmişə hırda işlər böyüklərdən daha üstün olub. Baxın, məsələn, həmişə hər bir fərdi öz yorğanı dövlət və xalq yorğanından daha üstün olub, amma bu aqta sonra hələlik isə böyük qələbəmizin dadını çıxararaq və ən başdadacəsi böyük həcmli futbol idarəçilərinə də bəzi əməli tövsiyələr verək ki, qoyul onlar da bu qələbədən əhəmiyyətənib. Mini futbol üzrə milli yığmamız qədər meydançalarda şücaət göstərə bilsin. Ondan başlayaq ki, Elşad Quliyevin məşqçilik etdiyi mini futbol üzrə Azərbaycan milli komandasının qalıb tərkibində bir nəfər də olsun, belə milliləşdirilmiş əziz nəbi futbolçu olmayıb. Komandanın baş məşqçisi də dediyim kimi Azərbaycanlıdır. Mən başa düşürəm ki, bunun belə baxanda mətləbə və qələbəyə dərhləli olmaya bilər. Halbuki bizim futbol tənzimləmə işlərində bu məsələ daha aydın görünür. Olsabdan ki Azərbaycan futbolunun əsas gəlir mənbəyi deyilənə görə elə bu əcnəbi transferlərdən götürülən gəlir olur. Bu səbəbdən də maksi futbolumuz, mini futbolumuzdan fərqli olaraq idman yarışması qlafından çıxıb biznes qaydaları qlafına aid olunub. Mən gözüma açandan Azərbaycan milli yığıma komandasının baş məşqçisi əcnəbi olub. Və iş ondadı ki, bu yanaşma heç bir nəticə vermədiyi halda belə bu ənənə olaraq davam eləməkdədir. Axı Futbolu oynayan biri məşqçi oynamır. Çünəvərcə bir fərli oyunçu yetişdir ki, bu aldığın məşqçiyə çolmasa ona nəsə desin də. Mini futbol cəmiyyətində isə bu tip inadkarlıq filan olmuyor. Futbolun həcməcə kiçik yeri həmdə sadə olub. Sadəcə köhnə və peşəkar gərilik qadınlar həcmi balaca olan amma sevdikləri biri ilə məşğul olublar və bu iş sonunda Avropa çempionluğu qədər uğurlu nəticə ilə yadda qalıb. İndi nə deyək? qələbə qazanmışıq deyək, kiçilək, miniləşək, yox əksinə böyüyək, maksi läşək. Qələbə bütün aləmlərdə uğur deməkdir. Mən əlbəttə ki, mini futbolçularımızı qələbə münasibəti ilə təbrik edirəm və bu qələbənin təsadüf olmadığını əminəm. Mini futbol yarışlarında iştirak etmək üçün yüksək texnikaya, dəqiq zərbələrə və ən başcası oyun təfəkkürünə malik olmaq lazımdır. Azərbaycanın milli yığmasında bu amillər varmı? Elə maksi futbolumuzda da bu xüsusiyyətlərə malik olan oyunçular olmamalıdır. Sadəcə tapşırıq Və digər idmana yaraşmayan amillər paralellikdə olmasa, bu isə artıq mini problem deyil. Al bu ki